Dostlar, hər kəsə salam. Gününüz uğurlu olsun, xoş keçin inşallah. Hal-hazırda mən Barber Studiyadayım və Barber Salman, əyləşim orada, çox skromla sakit. Gəldim bugün, bax, belə bir səliqəli yarattı mənim üzərimdə. Ona təşəkkürümü bildirirəm. Salman, çox sağ ol. Dostlar, həqiqətən də çox maraqlı bir məkandır, çox səliqəli bir məkandır. Çayla da təmin edirlər bizi, nə bilim. Televizorda baxırsınız, darıxmırsınız, çox səliqəli, hər şey qaydasında, hər şey yala. No, bu belə deyə, VIP lojada, dizdir mi? VIP lojada. Keçə indi göstərək o bir tərəfdə. VIP uşaqlar üçün, VIP lojada. VIP uşaqlar üçün. İndi bu tərəfdə göstərək. Orada business class. Business class. Hər kəsə salam. Salam. Barber, Vüsal bəy, hal-hazırda çalışır. Bax, belə istəyir. Salam əleyküm əziz dostlar. Bugün biz artıq İskəndər İbrahimi itirdik və yeni bir əməkdaş qazandıq. Buyurun, qarşılayın. Hər adını fikirləşməmişəm, amma adını siz qoyun. Salam. Mən İsadora. Nömrəvin nə? 055 547 02 Adını deməsin dolar, problem yoxdur. Və? Xəyşələm, kommentlərdə yazmayın. İdmançıyam. Görüşək. Sonra pişirirəm, hər şey pişirə bilirəm. Saçlarım özünkidir. Bəli, bəli, naturalindir. O bəziləri var, bir tiskoç yapışdırırlar. Onlara inanmıram. Nərman metrosun qarşılığında götürürəm. Sıratı 60 azəyəm. Uşaq tədbirlərini dəvət edə bilərsiniz. Bəli, uşaq tədbirlərini də yüksək səviyyədə keçirirəm. Aparıram, kaprizim yoxdur. Bəli, bugün kim qalib gələcəksə, hər birimiz buna şahid olacaq. Hətta bir tamaşaçı olaraq özünü göstərmək üçün də şansınız var. Gəlin, sevdiyiniz komandaya dəstək olaraq bir qısa video çağ çəkin. Müəyyən nömrəyə göndərmək lazımdır, onu mən söyləyəcəm. Və öz Instagram səhifənizi də qeyd etməyi unutmuşsunuz. Bəli, hər kəsə uğurlar. Hələlik! Hələlik! Biz olur. Bir, getdik!